şey skorya zəng eləmişik gəlməlidilər, gözləyirik onları. Yəni vəziyyət çox dözülməz hal alır. Çəkilişlər aparın övlərdə. İndi təcili yardım gəlsin, bir dəfəli elə çəkilişlər də aparın ki, xəstələr nə zülmə düşdülər indi. Artıq evlərdə dözülməz haldır. Oturmaq olmaz. İndi bu dəqiqə Cavahir Babayev var, 83 yaşındadır. Biz qorxuruq ki, o ola bilər ki, elə 1-2 saata dünyasını dəyişsin. Yəni bu soyuqla saat 5-dən bu işıq keçiləndən sonra onun vəziyyətində biraz da pisləşmələri olub. İndi bizi nə bilmən mən elə gəlir ki, heç səhəri sağ çıxmaz o qadın. Yəni vəziyyəti çox pisdir. Yəni bizim onun yəni, ona bir şey olsa, vəziyyət. Ona bir şey olsa, artıq bunun günahı düşür bu yasama icra hakimiyyətinin üstünə, Bakı şəhər icra hakimiyyətinin üstünə, işıq idarəsinin üzərinə ki, bax bu cürünə vəziyyət yaradıblar, qanunsuzluq yaradıblar. Bütün insan hüquqları, azadlıqları tapdalanıb. Bu dəqiqə bizə qarşı bax bu cür mövqe tutublar. Bizim icra başçımızdakı elə gələn gündən hələ ki bu ərazidəki cəmaatla bir gəlib ərazidə görüş keçirməyib. Bir dəfə 150 nömrəli məktəbdə görüş keçirdi. Onunla da vəzifəsini bitmiş hesab elədi. 4 il deputat olub, 4 il deputat da olanda heç onun səsini eşitməmişik. İndi də gəlib icra başçısıdır. Yenə də biz onun nə üzün görürük, nə qəbuluna düşə bilirik. Dekabrın 7-ci qəbuluna getdik. Kütləvi surəti bizi qəbul eləmədi. Rəsmi ərizə ilə müraciət elədik. Dekabrın 7-sində bizim verdiyimiz rəsmi ərizəyə bu günləri yanvar ayının artıq 16-sıdır. Hələ də cavab almamışıq. Yəni öz başınalıqdır. Biz dedik ki, indi təzə icra başçısı gələr, hüquqşünasdır, vəziyyətdə köklü dəyişikliklər olar. Amma deyəsən əziz müəllimə şükürlüymüş. Əziz müəllim, əziz əzizim, sən Allah atına rəhmət eləsin. Sən daha yaxşıymışsan, biz sənin qədrini bilməmişik. Şəxsən nə kəsiklərdən? Bilmirik, bizə məlum olmayan səbəblərdən keçir. Bundan qabaq, xanım, mən izah edeyim. İcranın mavinləri gəldi burada, danışdıq, elədik, dərdimizi düdük. Çıxdılar, getdilər. Sadəcə gəldilər, şəkilləri çəkdilər evlərin. Daha da işıqı söndürdülər. Suyu da kəsdilər yuxarıdan. Və burdan o deməkdir ki, yəni ki, ölüm var. Mən dedim ki, bu ərazidə yox, getdi yox. Biraz axırsan oturucu. Bu sakinlərin qaz bu ünvanlardan köçürülməsi barədə qanuni qüvvəyə minmiş məhkəmə qərarı yoxdur. Bəzi ünvanlar var, ümumiyyətlə məhkəmə qərarı yoxdur. Bəzilərində məhkəmə çəkişməsi davam eləyir. Hər bir halda məhkəmə qərarı olmuş olsa da belə, o belə icra olunmur, bu qaydada icra olunmur, onun icra mexanizmi var, bu qanunda nəzərdə tutulur. Həmin qərarları deməli, icra qurumları icra eləməlidirlər. Su təchizatı, elektrik təchizatı tamamilə qanunsuz olaraq deməli, kəsilibdir. Hal-hazırda indi burada havanın temperaturu 3 dərəcədir. Gecə ola bilər şaxta olsun. Yəni buna ad vermək də olmur. Biz icra hakimiyyətinə məlumat vermişik, xahiş eləmişik ki, gəlib heç olmasa elektriki bərpa eləsinlər. Hələ ki bir xəbər yoxdur. Yəni bərpa olunmayana qədər İnsanlar da buradan dağılışmayacaqlar. Və gündüz də özləri əraziyə gəlmişlər, Yasamal rayonu icra hakimiyyətinin nümayəndələri və bir də Bakı şəhər icra hakimiyyətindən Zülfəli İsmayılov. Əsasən Zülfəli İsmayılov dedi ki, yəni ərazidən cəmaat köçürülməlidir və ona görə də sizin işığınızı da suyunuzu da kəsəcəyik ki, tez bir zamanda ərazidən sizi rahatlıqla köçürdə bilək. Yəni ki, cəmaata zülm eləyirlər ki, sizə bu cür genosid siyasəti həyata keçirdə ki, sizə tez bir zamanda bu mülklərinizi qoyub qaçasınız. Hal-hazırda 2018-2019 9-cu ildə köçənlər ev ala bilməyiblər, küçələrdədirlər. Prezident onlara yenidən yardım eləyir. Yəni küllü miqdarda yiyinti olub ki, bu yazıqlar heç nə eləyə bilməyiblər də qalıblar küçələrdə. O Cavanşir Yusifovun demək göstərişi ilə olan yiyintilərdir. Cavanşir Yusifov bu cəmaatı təhqir eləyə, evini sökə-sökə hələ bir pul da yeyib, cəmaatın mülklərinin pulunu yeyib, plus da özlərini də təhqir eləyib. İndi də bizi o günə qoymaq istəyirlər. Biz faktiki evlərimizdən çıxmamışıq, mülklərimizi qorumuşuq. İndi bizi bu cürə dərgin salıb çıxartmaq istəyirlər. Əlimizə qəpik quruş verib bizi küçəyə tökmək istəyirlər. Bizə qarşı genosid siyasəti keçirmək istəyirlər. Ancaq istədikləri budur. Nadirzadə Səbinə. Aşıqların dəniz qabağa giriş qapısıdır. Çıxırlar şahlar qarşıda.